Menizle herkese salam salam olsun. Bugün ben size yeni bir video hazırlamışam ve hamının yediği gündelik rasyonunda tam şekilde kabul ettiği yumurtanın faydaları ve zararları nelerdir? Gəlin biraz da bu barədə danışaq. Bütün her bir şeyin faydaları haqqında mən sizlerle paylaşacağım. Ne kadar kalorisi var, ne için istifadə edir, kimler istifadə edə bilməz vs. Biraz da yumurta arasında danışaq. Mənim ve diğer bütün herkesin sevdiği yumurta görsen neye xeyir vardır? Aslında bu toyuq yumurtasıdır. Yumurtalar hinduşka, sonra yani farklı yumurtalar olabildiği için yumurtası barəsində bir dəfə də sizlerle mütləqa paylaşacağım. Hal-hazırda ki, benim danışdığım toyuq yumurtasıdır. Toyuq yumurtası biz gündelik rasyonumuzda kabul etdiyimiz üçün, yemeklerde istifadə etdiyimiz üçün bilməliyik ki, kimler yiyə bilər, ne üçün yeməlidir, ne kadar kalorisi var ve kimler istifadə etsə ona ziyan ola. Gəlin bu barədə məlumat verim sizə. Toyuq yumurtası çox yüksək kalori ilə seçilir və aclığı götürməklə yanaşı orqanizm tərəfindən asanlıqla mənimsənilir. Hər 100 gram məhsulda 157 kalori enerji vardır. Yumurtanın tərkibində yağ olduğu üçün əsas normal bədən quruluşunu saxlamaq üçün soyutma halda qəbulu yetərlidir. Nəzərinizə çatdırım ki, yağda bişirilən yumurtanın kalorisi daha yüksək olur. Soyutma olduğu halda, yəni gündəlik arıqlamaq üçün menyumuzda gündə 2 ədəd səhərə soyutma yumurta yeməklə yəni arıqlaya bilərsiniz. Menyumuza daxil edə bilərsiniz. Onun üçün də bunun tərkibində deməli 100 gram tərkibdə zülal, yağ, karbohidrat, su, kalorilik daxildir. Və sizə demək istəyirəm ki, orqanizm tərəfindən 97-98% mənimsənilir və bağırsaqlarda demək olar ki, şılaq yaratmır. Yumurta insan orqanizminin normal inkişafı üçün zülal, amin turşuları, makro və mikro elementlərlə kalium, kalsium, fosfor, magnezium, natrium, xlor, kükürt, dəmir, sink, yod, mis, kalium, permanganat, krom, fitor, molibdon, bor, kobalt ilə çox zəngindir. Həmçinin tərkibində B qrup vitamini vardır yumurtanın. B1, B2, B3, B6, B9 və B12 vardır tərkibində və eyni zamanda Y, S, D, A, H, H, P, P və K vitaminləri də yumurtanın tərkibində mövcuddur. Bəs yumurtanın ağı, bəzi görürsünüz ki, bəzi insanlar yumurtanın ağını yeməyi xoşlamırlar, bəzi insanlar da yumurtanın sarısını yeməyi xoşlamırlar. Məsələn, mən qlazoxu çox xoşlayıram, çünki onu yiyəndə çox xoşum gəlir, ləzzət edir mənə. Onun sarısı xüsusilə, bəzən deyilər ki, yumurtanın sarısı ətə bərabərdir. Yəni, gündəlik ət yeməyənlər üçün yumurta sarısı yemək kifayətdir. Belə sözlər də deyilir, mən eşitmişəm. Bəs yumurtanın sarısında hansı vitaminlər vardır? Yumurtanın sarısında xüsusilə sizə deyim ki, D vitamini vardır. Bu vitamin xüsusilə açıq havada günəş altında az vaxt keçirənlər üçündür. Yəni, işə gedib gəlir, məsəl üçün, vaxtı olmur, çox haviyyət çıxa bilmir, günəşi qəbul edə bilmir. O zaman yumurtadan istifadə etməlidir, xüsusilə də yumurtanın sarısından istifadə etməlidir. Biz onu da sizin nəzərinizə çatdım ki, yumurtanın ağı sarısı ilə birlikdə qabığından da istifadə edirik. Mən sizə qabığın da faydalarını danışacağım və hansısa bir video şəklində yumurtanın qabığında üyüdək yeməklərimizə əlavə etməni onu mütləqa göstərəcəm sizlərlə. Ki, yəni ondan da istifadə edin deyə bilməyənlər üçün təbii ki də. Deməli, günəş şüalarının təsirindən dəri vasitəsilə orqanizmə D vitamini sintez olunur. Bu da orqanizm üçün çox, amma çox vacib bir vitaminlərdən biridir. Xüsusilə sizə deyim ki, bu uşaqlar üçün çox vacib vitamindir. Uşaqlarda D vitamini çatışmazlığı olduğu halda
Onlar bəzən görürsünüz ki, uşaqlarımız 3 yaşına qədər xüsusilə də gəzə bilmirlər, günəş vurası olmadığı halda və yaxud da onlarda revmatizm olur. Görürsən ki, ayaqlarında əyrilik yaranır. Yəni, bunlar hamısı D vitamininin çatışmazlığıdır. O yüzden əgər siz körlə çıxıb, yəni həyətiniz varsa, struxlov həyətdə də oturub, ya balkonda oturub, o günəş şurasını qəbul edə bilmirsinizsə, o zaman mütləqa yumurta yeməniz məsləhət görülür. Ve onu size deyim ki, vitamin D organizmde kalsiyum mübadiləsini tənzimləyir, sümük toxumasını bərkidir. Həmçinin yumurta sarısı dəmir minerallar ilə zəngindir. Bu minerallar organizmin yorulmasının da qarşısını alır. Eləcə də onkoloji ve ürək damar xəstəliklərinin inkişafının qarşısını alır. D vitamini əksik olan insanlar tez yorulurlar. Yəni biraz iş görən kimi tez yorulurlar. Ve o yüzden de D vitaminimi gündelik rasyonuna mutlaka yani dahil edin ki rahat bir şekilde istediğiniz kadar qaça hareket edebilirsiniz diye. Sonra sümük toxumasını bərkidir. Həmçinin yumurta sarısı dəmir minerallar ilə zəngindir. Bu mineralı organizmin yorulmasının da deməli qarşısını alır və eyni zamanda onun tərkibində lesitin maddəsi vardır ki, xüsusilə bunu qeyd etmək istəyir. Yumurtanın sarısının tərkibində lesitin maddəsi vardır ki, bu maddə də qaraciyər və öd yollarının funksiyasının yaxşılaşmasına kömək edir. Lesitin skleroz əleyhinə təsir edir, beyni qidalandırmaqla hafizəni də yaxşılaşdırır. Biz bilirik ki, banan da yaxşıdır, yumurta da yaxşıdır, beyni inkişafı üçün. Bəs nə üçün deyirlər ki, hər gün menyumuzda isə hər erkən oynanarkən yumurta daxil edin? Çünki beyni yaxşılaşdırır və yorğunluğu aradan qaldırır. Həm də onu yedikdə özünüzü çox yaxşı gümrah hiss edirsiniz. Menyunuza mütləqa gün ərzində bir və ya iki yumurta deməli, daxil etməlisiniz ki, bu sizin üçün çox sağlıqlı bir deməli, belə deyək də, ərzaq vasitəsidir. Xoldayın yumurta sarısında da olan bu maddə süd vəzisinin xərçəngini azaldır və şiş əmələ gəlməsinin qarşısını alır. Tam şəkildə almasa da ən azından 24% bunun qarşısını alır. Bəs yumurtanın sarısında deyir ki, D vitamini vardır. Bəs yumurtanın ağını yiyənlər hansı vitamini qəbul edə bilərlər? Yumurtanın ağını yiyənlər isə B vitamini qəbul edirlər. B vitamini də insan orqanizmi üçün çox qiymətli bir vitamin, belə deyək, mənbəyidir. Beləliklə, insan orqanizmində B və D vitamini aldıqdan sonra demək ki, bizim bədənimiz sağlam bir orqanizma çevrilə bilər. Biz yumurtanı yeməklə və bunun vasitəsilə də orqanizm hər gün gündəlik, deməli 24 faiz belə, 1% də belə, yəni 10-25% gündəlik orqanizmin amin turşuları olan tələbatını ödəyir və bütün bunlara baxmayaraq yumurtanı çox miqdarda qəbul etmək də tamamilə səhvdir. Yəni, o demək deyil ki, B və D vitamini var, biz pastayan elə yumurta yeməliyik, yəni daim olaraq. O demək deyil. Onun üçün də hər bir şeyin, bilirsiniz ki, mən həmişə sizlər üçün demişəm, əziz izləyicilər, bilirsiniz ki, hər bir şeyin çoxu ziyandır, hətta suyun belə çoxu ziyandır. Ona görə də hər bir şeyin miqdarında yemək lazımdır. Və yumurtada niasin maddəsi vardır ki, bu maddə beynin qidalanmasına kömək edir. Cinsi hormonların əmələ gəlməsini asanlaşdırır, qaraciyərdən zəhərli maddələrin xaric olmasına yardım edir. B-dən əlavə tərkibində B9 da vardır ki, B9 da fol turşusu deməli, deməkdir. Bu tərkibində fol turşusu vardır. Bu da xüsusilə sizə deyim ki, hamilə qadınlar üçün çox vacibdir. Yəni, nəinki içərisində B9 vardır, yəni fol turşusu hamilə qadınlar mütləqa bunu yeməlidirlər, xüsusilə yumurtanı. Belə ki, bu vitamin dönün normal inkişafına dəstək verməklə uşağın sağlam doğulmasına yardım edir. Ona görə də hamilə qadınlar diqqətlə qulaq assınlar.
Bəs yumurtanın orqanizm üçün zərəri nədir? Mən həmişə faydalarından danışırkən sizlə üçün həmişə də onun eyni şeyin həm faydasını, həm də zərərini deməli demişəm. Əslində yumurtanı belə deyək də, təzyiqi yüksək olanlar yumurtanı belə deyək çox yeyəndə olan təzyiqi qalxır və onlara ziyan olur. Salmonella yumurtada tapıla bilən ən təhlükəli mikroblardan biridir. Bu mikrob yumurtaya və ya toyuğa heç bir zərər vurmur. Ancaq əgər bu mikrob insan orqanizmə düşərsə, bədən temperaturunda sürətlə inkişaf edərək bağırsaqlarda iltihab, paratif və tip yarada bilir. Sanitar həkimlər istifadədən əvvəl yumurtanı sabunlu su ilə yumağı məsləhət görürlər. Çünki yəni bunlar hamısı yox olsun, yəni məhv olsun deyə. Təmiz-təmiz yumurtanı mütləqa yumalıyıq və onu sizə deyim ki, soyutma yumurtanı. Mən əvvəlki videolarımda xatırlatsanız, məni daimi izləyən izləyicilərim varsa, orada mütləqa baxıb izləyə bilərlər. Çünki yumurtanı soyutma edərkən 10 dəqiqədən deməli, aşağı heç vaxtı bişirməyin. 10 dəqiqə mütləq bişirin. Yəni, su ki, qaynağa düşdü, düşdükdən sonra mütləqa 10 dəqiqə yumurta onun içərisində bişməlidir. Bu şəkildə bişmiş yumurtanın faydası həqiqətən də çox faydalı olur. Ona görə də bunu mütləqa edin. Həmçinin həkimlər yumurtanın çiğ yeməyi orqanizmin sağlamlığı üçün zəyalı hesab edirlər. Harvard tibb məktəbinin mütəxəssisləri isə həftədə 7 və daha çox yumurta qəbul edən orta yaşlı kişilərin ölüm faizinin artdığını qənaətindədirlər. Yəni, bu o deməkdir ki, cavanlarımız yumurtanı gündə belə 2 dənə yiyə bilərlər normal şəkildə. Haradasa, mən sizə deyim ki, 40 yaşından, 45 yaşından sonra artıq bəlkə də 50 yaşından sonra deyək, artıq insan orqanizmi bilirsiniz, çox yumurta yeməyə yəni olmaz. Onlar hər gün bir ədəd, yəni həftədə 7 ədəd yumurta yeməlidirlər. Amma təbii ki də uşaqlarımız gündə 2 ədəddən artıq olmaq şərti ilə yumurta yeyə bilərlər. Və eyni zamanda siz yumurtanı belə yeməyə də bilərsiniz. Onu şirinliyyatlarda, sonra məsələn körək yoğurarkən də yumurta qataraq və yaxud üzünə sürtərək yumurta sarısını bilirsiniz, körəyin üzünü qızardır. O şəkildə də siz yumurtanı yəni bədəninizə qəbul edə bilərsiniz, əgər bu şəkildə yemək istəmirsinizsə bir şey. O şəkildə də yiyə bilərsiniz. Ən əsası odur ki, bədəninizə yumurta mütləqa, yəni düşsün belə deyək. Əgər çoxlu yumurta qəbul etsəniz, diabetiklərin fikrinə görə, deməli, çoxlu yumurta qəbul edəndə onlarda infarkt və insult əmələ gələ bilər. Yəni, ürək zəif olanlar çox yumurta qəbul edə bilməzlər. Bu da sizə ziyan ola bilər deyə düşünürəm. Həmişə, ümumiyyətlə, hər bir şey alanda çalışın təmiz-təmiz yuyun. İstə yumurta olsun, istə nə olursa olsun, hər bir şey yumanız məsləhətlidir. Məsələn, baxın, mən bilmirəm, bu da videoda görsənir, bu qulub yoxsa, mən üstü bağlı gözsüz almışam və heç kəsin burada əli dəyməyib, gördüyünüz üçün bağlı bir şəkildədir. Əgər açıq bir şəkildə yumurta alarmsa, mən onu mütləqa yuyaram və yuduqdan sonra qoyaram xaladeynikə və yaxud da beşməmişdən qabağa yuyaram onu mütləqa ki, yəni yumurtaya əlimizi vurduqdan sonra digəciyə, yəni təsadüfən əlimizi vura bilərik, bu da bizə ziyan ola bilər. Ona görə də mütləqa yumurtanı yaxşı-yaxşı təmiz-təmiz yuyun, bir maçalkanın arxası vasitəsilə və daha sonra isə xalatinikinizə yığa bilərsiniz. Bu da sizin üçün çox, amma çox faydalı olacaqdır və həmçinin yumuş yumurtanın qabığı da, indi mən sizə deyəcəm, nə üçün xeyirdir, istifadə edin ki, nə üçün faydalar bilərsiniz yumurtanın qabığı, ondan da biraz danışaq. Yumurtanın qabığından danışmışdan əvvəl, bayaq mən sizə qeyd etdim, yumurtanın sarısında D vitamini var və eyni zamanda sizə deyim ki, onun sarısında A vitamini də var. A vitamini isə hüceyrələrin inkişafına kömək edir, xüsusilə də sümük inkişafında iştirak edir və gözə də faydası çoxdur ki, bu da insan gözünə, deməli,
gözünün görməyi, yaxşı görməyi təmin edir və sağlam dişlər üçün də çox faydalıdır. Bunu da istədim bu arada qeyd edim. Ayrıca tənəffüs və həzm sisteminin sağlam olmasını və infeksiyalardan qorunmasını da təmin edir. Yumurtanın sahasında olan A vitamini və eyni zamanda D vitamini də bayaq mən sizə saydım faydalarını və D vitamini də kalsium üçün deməli kalsium vasitəsidir. Yəni bədəndə kalsiumun istifadə edilməsini təmin edir. Sonra sizə deyim Y vitamini də vardır. Bədəni xarici və zəhərli maddələrə qarşı sanki bir qalxan kimi qoruyur. Bunu da sizə deyim, yəni bu bayaq deməmişdim, qeyd etməmişdim, yadıma düşdü ki, bunları da qeyd edeyim, insanlar bilsinlər. Və yumurta dəmir və sink kimi bədən üçün çox lazımı olan minerallarla da zəngindir və demək ki, çox faydalı, faydası vardır və yumurtanın ağını siz, deməli, təmiz yumuş yumurtanın ağını biraz koyursunuz, koyu kurduqdan sonra onu kofi malkada, yəni onun videosunu inşallah ki bir dəfəsində sizlərlə mütləqa paylaşam. İndi hal-hazırda yumurta yemədiyim üçün paylaşa bilmirəm. Yəni bugünlük belə deyək, yumurtanı yemişəm bədənimə. Həzm olunur bugünkü yumurtamız, yəni bədən ehtiyacını ödəyib və ona görə də yumurtanı inşallah sabah və digər günlərdə sındırarkən təmiz yuyulmağını və qabığından, deməli qabığında xüsusilə kalium, kalsium vardır ki, o bizim üçün çox xeyirdir və onu mən kofi malkada deməli qəşək üyüdürəm, yuyuram, daha sonra onu qurduram, daha sonra kofi malkada yaxşı-yaxşı deməli yumurtanın qabığını üyüdürəm, onu duz şəklinə gətirirəm və duz şəklinə gətirdikdən sonra onu mən yeməklərdə duz tökən hissədə ya duzla da qarışdırıb tökə bilərəm və yaxud da ki duz tökdükdən sonra da biraz üzərini yumurtanın qabıq hissəsini tökürəm. Bu uşaqlara da edə bilərsiniz, uşaqlarınızın da yeməyinə tökə bilərsiniz. Çox faydalıdır, əmin olun ki, yəni bundan istifadə etsəniz, mənə də gəlir ki, peşman olmasınız. İndi necə edəcəyimi hansısa bir videomda mütləqa xatırlayaraq sizlər üçün paylaşmağa çalışacağım. Bunu mütləq edəcəm ki, siz biləsiniz ki, onun qabığında kalium, kalsium vardır və bu da qabığında olan kalium, kalsium da belə deyək də uşaqların gəzməsi üçün, sümüklərin inkişafı üçün çox xeyirlidir ki, hansı ki uşaqlar uşaq vaxtı bəzən görürsən ki, gəzə bilmirlər, onlarda kalium, kalsium çatışmır, yəni dəmir çatışmır və ona görə də bundan istifadə etsəniz, tam şəkildə sümüklər gözəl bir şəkildə yumurtanın ağı vasitəsilə, yəni gözəl bir şəkildə uşaqlarınız gəzə bilər, belə deyək, sümüklər inkişaf edə bilər. Yəni belə, yumurtanı bəs biz nə vaxt yiyə bilərik? Bəzi insanlar deyirlər ki, yumurtanı mütləqa səhər yiyin, axşam yemək olmaz, axşam ağırlıq gətirər bizə və s. və s. Amma sizin nəzərinizə çatdığım ki, axşam belə deyək də, yiyilə biləcək ki, ən gözəl vasitələrdən biri yumurtadır, çahıdır, qatıqdır, xiyardır, kələmdir və pendirdir. Yəni, mütləqa bunlar sizə axşam yesəniz kök etməyəcəkdir. Başqa şeylər yesəniz təbii ki, kökələcəksiniz yiyib yatanda. Amma yumurtanı yesəniz axşam, yəni acılığınız halda soyutma yumurta qoyub bir ədəd yesəniz və yaxud da əgər belə deyək də, yaş məhdudiyyəti ilə gündə 2 ədəd yiyə bilərsiniz. Amma bu sizi heç vaxtı kök etməz. Soyutma yumurta şəklində etsəniz təbii ki də, heç vaxtı kök etməz. Əmin ola bilərsiniz bunda. Yəni, yumurtanı həm səhər, həm günahda, həm də axşam yemək olar. Bundan 100% əmin ola bilərsiniz. Məsələn, tam da yerinizə girdiyi zaman, tam da yerinizə girsiniz, yuxunuz tökülür, təsəvvür edin ki, bir tərəfdən də acımsınız, belə deyək. Yumurta bilirsiniz ki, enerjini çox verən bir əzaq hesab olunur və bəzi insanlar ona görə səhər tezən deyirlər yiyin. Təbii ki, də axşam yumurta yiyə bilərsiniz, amma tam da belə yuxunuz tökülür, yerinizə girdiyiniz zaman acımısınızsa, o zaman yeməyin yumurta, pendir yeyin o zaman.
Amma məsələn yeyirsiniz saat 6-da axşam, yeyə bilərsiniz təbii ki, yumurta, çünki məsələn 7-də yatacaqsınız, 1 saat keçdikdən sonra yatacaqsınız, o zaman yumurta yeyə bilərsiniz. Əgər ki həmin anda yumurta yeyək uzansanız, onda hansı proses baş verə bilər insan bədənində? Xüsusilə bu maraqlıdır. İzləyicilərim üçün də bu maraqlıdır. Yumurta reflüksün, yəni qida qalıqlarının mədədən qida borusuna atılması inkişafına səbəb olan məhsullardan biridir. İnsan yumurta yeyəndən sonra əgər uzanarsa, o zaman refluksun əmələ gəlməsi riski artacaq. Refluksun simptomları arasında qıcqırma, ağızda acıdad və xüsusilə də xroniki hal aldıqda təhlükəli pozulma sayılır ki, nəticədə qida borusunun divarları zədələnə bilər, onlarda eroziya və xoralar da əmələ gələ bilər. Yəni ona görə də həqiqətən də yumurtanı belə deyək, yeyən kimi uzanmaq bu ziyandır. Bəzi adamlar yumurta axşam yemək olmaz deyəndə, yəni o hissəni bilmirlər ki, hansı vaxtlarda yemək olmaz. Ola axşam yemək, amma uzanarkən, yəni yeyib uzanmaq, yumurta yeyib uzanmaq olmaz. Uzanarkən acmısınızsa, bir stəkan su içə bilərsiniz və yaxud da süd içib uzana bilərsiniz və yaxud da pendir yeyə bilərsiniz, xiyar yeyə bilərsiniz, yəni uzana bilərsiniz. O sizə heç bir, yəni bədəniniz üçün heç bir ziyan verməz. Amma yumurtanı yeyən kimi uzanarsınızsa, yəni bəzən onun ziyanını belə görmüş ola bilərsiniz. Çünki yumurta, bilirsiniz, enerji mənbəyidir. Ona görə də çox vaxtı deyirlər ki, səhər menyumuzda yumurtanı yeyin ki, səhər yedikdən sonra biz çox hərəkət edirik və bütün enerji bədəndən çıxır. O yüzdən deyirlər, yəni bilməyənlər üçün bunu deyim mən xüsusilə də. Bir çox alimlər yumurtanın qabığı üçün, yəni fikirləşirlər ki, nə üçün təhqiqatlar bağlı fikirləşirlər ki, yumurtanın qabığı nə üçün deməli xeyirlidir. Yumurtanın qabığı orqanizm tərəfindən asanlıqla həzm edilə bilən zəngin kalsium mənbəyidir. Və tədqiqatların araşdırmaları nəticəsində bunu sübut etmişdirlər. Maddələr mübadiləsinin ən geniş yayılmış problemlərindən biri də əsasən sümükləri kövrədən kalsium çatışmamazlığıdır. Kalsium çatışmamazlığı uşaqlarda raxit və əyri dişlərin çıxması, omurga sütununun əyilməsi, dişlərin çürməsi, ağır yaşlarda isə sümüklərin kövrəlməsi kimi problemlərlə ortaya çıxır. Bunda əlavə kalsium mübadiləsinin pozulması, qan azlığına, soyuq dəymə hallarının çoxalmasına, cürbəcür allergiyalara, dodaqlarda da dəmirovun əmələ gəlməsinə, orqanizm müqavimətinin zəifləməsinə gətirib çıxarır. Kalsium mübadiləsinin pozulmasını müalicə etmək çox çətindir. Çünki bu zaman təyin olunan xlorlu kalsium gips təbaşı orqanizm tərəfindən zəif mənimsənilir. Ona görə də biz yumurtanın qabığını istifadə etməliyik və yeməklərinizə əlavə edin. Gündəlik rasionunuza mütləxa əlavə edin. Bu videonu mütləxa sizləri necə etməyi hamısını paylaşacağım. Yəni bundan sonraki videomda baxıb oradan izləyəsiniz. Təhqiqatlar deməli nəticəsində sübut edilmişdir ki, yumurta qabığının 90% kalsium karbonatdan ibarətdir. Yalnız belə kalsium orqanizm tərəfindən asanlıqla həzm edilir. Üstəlik yumurta qabığında mis, fito, dəmir, manqan, molibden, fosfor, kükürt, sink, silisium və bir çox digər vacib mikroelementlər vardır. Gündəlik rasionumuzun silisium və molibden sağdan çasatdığı, halbuki həmin elementlər elementlər biokimyəvi reaksiyaların normal gedişi üçün zəruri olan bir haldır. Sonra sizə deyim ki, dişlərin və sümüklərin tərkibi yumurta qabığının baş beyninin qan yaratma funksiyasını tənzimləyici təsir göstərən tərkibinə görə çox oxşayır. Bu isə radiasiya zədəsi zamanı çox vacibdir. Üyüdülmüş yumurta qabığını deməli az-az yeməklərimizə qəbul etməklə kənar bakteriyalar təsirsiz yüksək fəallıq əldə etmiş oluruq. Və maraqlıdır ki, toyuq yumurtaların qabığından fərqli olaraq ördək yumurtalarının heç bir müalicəvi əhəmiyyəti yoxdur. Yəni siz birdən düşünərsiniz ki,
Yumurta yumurtadır da. Elə toyuğun yumurtanın qabığını eləyəmsə, ördəyin var, elə ördəyin yumurtasının qabığını da eləyim. Onsuz da eyni bir, belə deyək də, eyni vitaminlər var içərisində, eyni bir xüsusiyyətə malikdir. Amma bu elə deyil. Sadəcə bu mənim danışdığım toyuq yumurtasına və onun qabığına aiddir. Yumurtanın qabığı balaca uşaqlara da çox faydalıdır. Bir yaşından etibarən uşaqlara mütləqa üyüdülmüş yumurta qabığı verilməli. Çünki körpə orqanizmində sümük toxuması durmadan inkişaf edir. Xüsusən qana aşağı və laxit uşaqların yeməyinə yumurta qabığı əlavə etmək mütləqdir. Bir yaşına qədər yox, çünki bir yaşına qədər deməli ana südünlə qidalanır uşaq. Bir yaşından sonra mütləqa uşağın yeməyinə, deməli gündəlik yəni gündəlik yeməyinə, bu sözü mən heç deyə bilməmişəm. Gündəlik yeməyinə mütləqa daxil edin və ona görə də əmin olun ki, bu uşaqlar üçün çox faydalıdır. Yəni bilməyənlər varsa, bilməyən analarımız varsa, mütləqa bunu öyrənsinlər və bilsinlər. Hamilə qadınlara, yeni yetmə və gənclər, xüsusilə 19-20 yaşına dək, 1 yaşına 6 yaş olan uşaqlara, onurğa xəstəliklərinin, dişlərinin kariyesinin və osteoporozunun qarşısını almaq üçün yaşlı adamlara ildə 2 dəfə üyüdülmüş yumurta qabığı da qəbul etmək məsləhət görülür. Görürsünüz, deməli, bir yaşından başlayaraq yəni yaşlanana qədər mütləqa gündəlik menyunuza daxil edin yumurta qabığını. Amma təbii ki də bəzən belə deyək də ağbirçəklərimiz üçün xüsusilə deyirəm ki, onlar çox da yumurta qabığı istifadə etməsinlər, belə ki, ildə 2 dəfə istifadə edə bilərlər. Yaş məhdudiyyəti arasında fərq vardır. Bunu xüsusilə qeyd edirəm. Uşaqlar üçün, bir yaşına başlayan uşaqlar üçün hər gün gündəlik menyusuna qəbul edilir və 6 yaşına qədər hər gün qəbul edilir. Daha sonraki vaxtlarda isə həkimin məsləhəti ilə və yaxud da belə deyək, əgər həkim məsləhəti eləmirsinizsə, o zaman mütləqa gedib yoxlatdığın, yəni hansı vitamin çatışmamazlığınız var. Əgər sizdə çox istifadə edərsəniz, birdən o sizə çoxluq təşkil edir və sizə çox ziyan ola bilər yəni. O yüzden məsələn, belə deyək də, 19-20 yaşına qədər gənclər də təbii ki də istifadə edə bilərlər, həmçinin hamilə qadınlar. Amma müəyyən yaş məhdudiyyəti var ki, artıq onlar da ildə 2 dəfə istifadə etməlidir. Bu da hardasa mənə gəlir ki, 50 yaşına yuxarı olan insanlar üçün nəzərdə tutulur ki, çox istifadə etmək ziyan ola bilər. Təbii ki də, yenə də əgər ki, kalsiumu çatışmırsa istifadə edə bilər. Bunu da mütləqa gedib yoxlatdıraraq o şəkildə istifadə etsin. Sonra yumurta qabığı baş beyində strontiumun 90%-nin nüvələrinin yığılmasına imkan vermir. Bunu da sizə deyim və istifadə üsulu tamamilə asandır. Yəni mən bayaq sizə qeyd etmişdim ki, necə istifadə olunur. Bunu bir dəfə paylaşacağım sizə. Bir də paylaşılmışdan qabağa bilməyənlər üçün mən paylaşana qədər bu videomu izləyərkən oradan da baxa bilərlər. Yenə bir də təkrar etmək istəyirəm ki, deməli, axar suyun altında yaxşı-yaxşı yuyulub bir belə deyək, qab maçalxasının arxası vasitəsilə məsələn, təmiz olmayan yumurtanın bu hissələri, qabığın bu hissələri yuyulu, yaxşı-yaxşı təmiz yumaq lazımdır və yuduqdan sonra yenə də yaş məhdudiyyəti vardır. Əgər ki, 5 yaşınadakı uşaqlara siz bunu verirsinizsə, mütləqa qabığını 5 dəqiqə qaynadın, yəni yuduqdan sonra. 5 yaşına qədər uşaqları mütləqa qaynatmalıdır, 5 dəqiqədə olsa. Daha sonra isə suda deməli, bişmiş yumurtanın qabığından istifadə etmək olar təbii ki də. Onu da sizə deyim. Yəni suda bunu bişirdikdə yumurtanı, yəni soyutma halında olduqda, onun qabığını soyduqda zaten qabığı artıq 5-10 dəqiqə, 10 dəqiqə qaynamış olur. O yüzden artıq bunu qaynatmağa ehtiyac yoxdur. Xüsusilə 5 yaşına qədər uşaqlarda nəzərdə tutulur. Yenə də deyir. Və
Amma adi belə yəni yaş məhdudiyyəti 18-20 yaşındadırsa ya və yaxud da ki 10 yaşından yuxarı belə deyə olan halda heç qaynatmasanız da olar. Sadəcə təmiz-təmiz yuyub sonra bunu mən sizə necə olmağını yenə də göstərəcəm. Necə edirik? Yuyub təmiz-təmiz sonra mikrovalovkadan keçiririk və duz kimi yeməklərimizə əlavə edə bilərik. Amma 5 yaşına qədər olan uşaqlarda mütləqa 5 dəqiqə ən azı yumurta qabığı qaynatmalıdır. Və yaşından asılı olmayaraq, bir də onu da sizə qeyd edim, yaşından asılı olmayaq, ne ki yaşı olursa olsun, gün ərzində 1,5 və 3 qram üyüdülmüş qabıq qəbul etmək mütləqdir. Bayaq mən sizə dedim ki, ildə 2 dəfə istifadə etməlidir, yəni belə deyək, ağbey çəkilərimiz. Ona görə elə qeyd etdim ki, yəni gündəlik menyunuza duz kimi çox əlavə edərsəniz, birdən ziyan olar deyə. Amma yəni fərqi yoxdur, hansı yaş məhdudiyyətindən asılı olmayaraq gündəlik menyunuza 1,5 və 3 qram bu aralıqda yəni istifadə edə bilərsiniz. Ölçərsiniz yumurtanın qabığını tökməmişdən əvvəl və bilin ki, 3 qrama qədər olduqda istifadə edə bilərsiniz. Yaşından asılı olmayaq. Bu sizin üçün çox xeyir olacaqdır və xüsusilə də bunu sıyığı ilə sıyığa və kəsməyə də qatılıb Bunu qabığını toz şəklində mənə elə gəlir ki, aptekələrdə də satılmalıdır. Əgər səhv etməyimsə, bilmirəm dəqiq satılır yoxsa satılmır. Yəni edə bilməyənlər üçün deyirəm. Amma siz özünüz kəndiniz evdə edə bilərsiniz və mütləqa bunun videosunu hər iki halda həm 5 yaşına qədər olan uşaqlar üçün, həm ümumiyyətlə sizlər üçün paylaşacağam və çalışacağam ki, bildiyim qədərilə, mən bildiyim qədərilə qramını da sizlərlə paylaşacağam ki, neçə qram, nə qədər istifadə etmək olar, hansı yaşlarda. Yəni onu yenə də əgər ki bilmək istəyirsinizsə, artıq istifadə etmək istəyirsinizsə, həkimə mütləqa məsləhət edin ki, sizdə ola bilər ki, çox istifadə edəsiniz, kalium, kalsium, sonra lap çox ola bədəninizdə, o da sizə ziyan ola bilər. Və belə əziz izləyicilər, məni izlədiyiniz üçün çox amma çox təşəkkür edirəm. Kanalımı izləyən, sonuna dək izləyən, yaxlamalı bir işdə izləyən, bəyənən, yorum yazan hər kəsə sonsuz təşəkkürlər. Əminəm ki, sizlər üçün çox faydalı olmuşdur.